Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Hərbçimiz intihar etdi. Rəsmi Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu intihar edib. Bu barədə Axar Azı Desəxani Mətbuat Mərkəzindən məlumat verilib. Qeyd olunub ki, yanvarın 22-sində Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin ötən ilin oktyabr ayında Sıxıçının Binəqədi rayon idarəsindən hərbi xidmətə çağırılmış müddəti həqiqi hərbi xidmət. Hərbi qulluqçusu Matros Rızaquliyev Ramil Xəqani oğlu psixoloji vəziyyətində mövcud olan problemlərlə əlaqədar müayinədən keçmək üçün Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına gətirilib. Saat 11:10 radələrində hərbi qulluqçu tibbi müayinələrdən yayınaraq hərbi hospitalı inşa edilməkdə olan binanın yuxarı mərtəbəsinə qalxıb və özünü yerə ataraq intihar edib. Hadisə ilə əlaqədar prokurorluq orqanları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.